Azərbaycan Milli Elmlər Akademiyası Alimlər Evi və Nəsimi rayon icra hakimiyyətinin birgə təşkilatçılığı ilə görkəmli oftalmoloq alim akademik Zərfə Əliyevanın anadan olmasının 93-cü il dönümünə həsr olunmuş tədbir keçirilib. Sevil Əliyevanın şair Fikrət Qocanın sözlərinə bəstələdiyi Əziz Ana mahnısının ifası ilə başlayan tədbirdə millət vəkilləri, alim və mütəxəssislər, media nümayəndələri iştirak edib. Akademiya prezidenti akademik Akif Əlizadə alimin həyat və fəaliyyətindən bəhs edib, akademik Zərfə Əliyevanın Azərbaycan tibb sahəsinə bəxş etdiyi dəyərli töhfələri elmimizin nailiyyəti kimi qiymətləndirib. Zərifə xanımın tibb elmində əldə etdiyi uğurlardan söz açan akademiya rəhbəri, alimin müxtəlif göz xəstəliklərinin diaqnostikası, profilaktikası və müalicəsi ilə bağlı dərin elmi araşdırmalar apardığını diqqətə çatdırdı. Sonra Nəsimi rayon icra hakimiyyətinin başçısı fəlsəfə doktoru Asif Əsgərov akademik Zərfə Əliyevanın həyat yolundan, elmi pedaqoji və ictimai fəaliyyətindən, səhiyyəmizin inkişafında əhəmiyyətli rolundan söhbət açıb. Bildirib ki, tibb elminin zirvəsinə ucalaraq şərəfli ömür sürən alimin elmi əsərləri bu gün də öz aktuallığını qoruyub saxlayır. Biologiya və tibb elmləri bölməsinin akademik katibi akademik Əhliman Əmraslanov çıxış edərək akademik Zərfə Əliyevanın oftalmologiya elmindəki xidmətlərindən bəhs edib. Görkəmli alimin sözü gedən sahədə səmərəli fəaliyyəti nəticəsində Azərbaycan oftalmologiya məktəbinin inkişaf etdirildiyini, bu istiqamətdə yüksək səviyyəli kadrların hazırlandığını ifadə edib. Bildirilib ki, gənc alimlərin yetişdirilməsinə və oftalmoloq həkimlərin ixtisaslarının artırılmasına xüsusi diqqət ayıran Zərifə xanım dünyada ilk dəfə görmə orqanının peşə patologiyasını araşdıran elmi tədqiqat laboratoriyası yaradıb və praktiki olaraq elm aləmində yeni bir istiqamətin, peşə oftalmologiyasının əsasını qoyub. Nüfuzlu elmi mükafat hesab olunan SSRİ Tibb Elmləri Akademiyasının Averbax adına mükafatına layiq görülən ilk qadın alim olub. Lamiyə Orucova, Ramil Əzizov, Fərid Həşimov, Elm TV.